Salam değerli izleyiciler, hər birinizi xoş gördük. Biz bu günləri yenə Gəncə şəhərinin otobazarını çəkməyə davam edirik. İndi hələ ki yuxarıdan lentaldır, dişi başardan da qadrı göstəyir. Ot necədir, saman necədir, arpa samanı, buğda samanı və yonca necədir. Hər birinin qiymətindən sizi məlumat verəcəyik Allahın izniylə. Sizlərdən sadəcə olaraq xahişimiz odur ki, videolarımızı izləyən şəxslərdən sizlər abunəçimiz olsun, sizlər olmasın. Videolarımıza like verin, kanallarımıza abunə olun ki, sizlər üçün bir-birindən gözəl videolar sizlər üçün gələcəkdir. Mənə bəri başdan deyə, evlərin alqı, satqı və kirayə işlərində reklam edirik. Maşındır, evdir, torpaq yeridir. İstəsələr, gəlib çəkiliş eləyə bilərik. Qardaş, bacarın olsun. Bu nədir belə? Bu yonda qarışıq otdur. Qarışıq otdur. Neçəyədir? 4 manat. Bir dənəsi 4 manat. Hansı bölgədən gətirib sizətə? Goranboy. Buradan Goranboya da qucaqda olsun, salamlar olsun. Siz istəsəz, bizə əlaqə nömrəsi də verə bilərsiniz. İzləyicilərimiz sizə zəhv vursun deyə. Ne de de. 050 302 08 04. Allah rızanızı versin kardeş. Allah hatadan maladan korusun sizleri. Ha ha ha, sen buradan mı buradan falan? Sen ne tıslar da çıkabilirsin oradan. Ha? Hadi işte, sen bir sağda. Kardeş, pazarın olsun. Bu nədir belə? Bu biyan qarşı təbiyot. Təbiyot, biyan. Neçə ədətə? 4 manata. 4 manata? Bu saman da sizində. Saman nə samanıdır? Arpadır, buğda. Saman buğda samanı. Buğda samanı neçə ədətə? 2 manat. 2 manat. Siz istəsəz bizə bir dənə əlaqə nömrəsi də verə bilərsiniz. İzləyicilərimiz sizə zəhv vurmaq üçün. 050 050 051 530 90 54. Allah rızanızı versin kardeş, bazarınız olsun. Kardeş, bazarın olsun. Sağ ol, çok. Yonca neçəniz üzdür atam? İkinci üzdür. Neçə deyirsiniz qiymətinin? 6 manat. 6 manata. Hansı bölgədən gətirirsiniz atam? Ağzabədi rayonu. Buradan Ağzabədiyə də salamlar olsun. Sağ ol. Ağzabədiyə bizim dəyərli qardaşlarımız var. Allah hər biriniz canınızı sağ eləsin. Sizlərin də, onların da. Saman neçə deyir sizə təbə? Saman 2 manatlıq yətir. Arpa samanı 2.40-a. Bu yonca da, həmin yoncadan da? Bu yonca ondan birinci sağında, bunun qiyməti 5 manatdır. Bunun qiyməti 5 manatdır, birinci üzdür. Siz istəsəz bizə əlaqə nömrəsi də verə bilərsiniz. 051 051 424 83-84. Xeyirli bazarın olsun kardeş. Allah rızanızı versin. Samanı qəşək özdə bərbaq. Allah rızanızı versin kardeş. Sağ olun. Bu nə samanıdır belə? Arpadır, buğda. Arpadır. Neçə deyirsiz zaten? 2 manata, arpa samanı 2 manata. Hansı bölgədən gətiribsiniz? Buradan Ağzabədiyə də salamlar olsun. Siz istəsəz bizə əlaqə nömrəsi də verə bilərsiniz. Problem deyil, qardaş. Bax, samanımızın ümi, boyu. Allah alanın da canı sağ eləsin. Allah sizin də canınıza sağlıq versin ki, xalqınıza, millətinizə belə qulluq eləyirsiniz. Bizim millətimizə canımız da keşkəşdir, hər birinə ürəyimiz qurban. Qurbanınız qoyun olsun, qardaş. Allah üzrünüzü versin, qardaş. Allah üzrünüzü versin, qardaş. Bu nədir belə, yoncadır yoxsa otdur? Birinci biçim. Birinci biçim. Neçə deyirsiniz? 3.50. 3 manat 50 qəpik. Bu da nə qədər olar? 400. Siz istəsəz bizə bir dənə əlaqə nömrəsi də verə bilərsiniz. 051 617 62 39 Allah rızanızı versin kardeşim. Bazarınız olsun.
Burada kardeşin kamazı. Dört manat. Bu neçen düz zaten? Otta güçlendirim ol. Beş manat. Neçen düzdü? Üçüncüzdü, beş manat. Göm göy yonda. Pazarda ot getim ot dinam. Saman bir manat elli getim. Bu saman? Bu saman bir manat elli getim. Bu neçen, ne, arpadı buğda. Allah urzanızı versin. Kardeş pazarınız olsun. Bu saman ne samanıdır belə? Arpa samanı. Neçə deyirsiniz arpa samanını? Gəl. Arpa samanı. Gəl, arpa samanı. Buyur. Arpa samanı. Neçə deyirsiniz arpa samanını? 1.80. 1 manat 80 qəpik. Hansı bölgədən gətirirsiniz zətən? Samux rayonunun Qaraqçamı. Buradan Samuğa da salamlar olsun. O ot da sizin də ata. Ot da bizim. Otu neçə deyirsiniz qadınım? Neçə deyirsiniz? Hansını? Bak bu lapettaş ot. Lapettaş otu. Ay anakam neçə gəlir basıb bu getirir? Yox, real qiymət nədir onu deyir? Qiymətə 4.50-yə. 4 manat 50 qəpik. Yəni burada baha qiymət deyəndə sizin özünüzə ziyandır. Əlbəttə. Yəqin ki alıb gətirib satırsınız. Alıb gətirib satırsınız. Siz burada məsəl üçün bu otu 7 manat desəniz, mən də buradan çəkilişlə baxıramsa da, sizə o 7 manata otu verməyəcəm. Verəcəm 6 manata. Mənim canım üçün 7 manat ot yoxdur. Məsəl üçün deyirəm. Real qiymət nədir onu demək lazımdır. 4.50 qardaş. Bəzi qardaşlarımız var ki, Allah hamısını canına salıb versin. Elə qardaşlarımız var ki, çəkiliş görəndə elə bilirlər ki, 7 manat deyən kimi alıb aparayaqlar. Ay, yox, yox. Real qiymət nədir qardaş, onu demək lazımdır. Faktik 4.50. Allah xeyirli versin. Allah xeyirli versin, Allah urzanızı versin. Siz istəsəz bizə əlaqə nömrəsi də verə bilərsiniz. Millətin gücü çatmır, ala bilmir, fakt ala bilmir. Kasıbçılıqdır qardaşım. Mənim bir yerə doğar ilə 700 manatdır. Elədir qardaşım. 7 manatdan da 100 dənə piyasın 700 manat ilə təl baxsın. Elədir, hələ bunun yemi var, bunun nə bilim cımığı var, nə bilim nəyi var. Siz istəsəz bizə əlaqə nömrəsi də verə bilərsiniz. Nömrəmi? Bəli, zəhmət olmaz. O nəyə görə ki? İzləyicilərimiz birbaşa sizlə sivrəcə çıxıb sizdən sifariş edirlər. Məsəl üçün bölgələrə Şəmkirəmi, Qazağamı, Tozamı. 050 664 664 88 88 53 53 Allah urzanızı versin. Adım da Asifdir. Asif qardaşımızındır. Va bu gördüyünüz samandır. O yoncadır. Və bu otlardır. Hamısı bu qardaşımızındır. Allah urzasını versin. Xalqına, millətinə belə qulluq edir. Dəyərli izləyicilərimiz, bugünlük bu qədər. İnşallah sabahları videolarımızın ardı gələcəkdir. Sizlərdən xahişimiz odur ki, videomuzun axırında səsləndirdik. Videolarımızı izləyəndə axıra kimi izləyin və like verin. Allah hər birinizə uzun ömür can sağlığı versin və xalqımı, millətimi qorusun Allah-u Teala. Sağ olun, hələlik qalın. Sabah görüşmək ümidində.